Kanal 11 internet televiziyasının rəhbəri Teymur Kərimov və onunla birlikdə mühakimə olunan İstəy Tatiyevanın cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Bakı Ağır Cinayətlər Məhkəməsində hazırlıq iclası keçirilib. Təqsirləndirilən Teymur Kərimov vəsadətlə çıxış edib. O, cinayət işi üzrə materiallarla tanış olmaq istədiyini bildirib. Məhkəmə vəsadəti təmin edib. Məhkəmə prosesi mayın 15-nə təxirə salınıb. Qeyd edək ki, Teymur Kərimov və İstəy Tatiyevanın barəsində Cinayət Məcəlləsinin 182.2.1-ci maddəsi ilə ittiham elan edilib.